Salam hörmətli izləyicilərimiz, gözəl bir variantla qarşınızdayıq. Marşrut 50 metrliyindən keçir. Bax, bir dənə belə variantdır. Əlim yanında çıxıb. Bax, məhləsi salindir məhlədi. Qaz sayılacaq. Şıx sayılacaq. Hamısı qaydasında. Qapısı qoyulub qəşəng. Səliqəli, həyəti qabağı şeymir. Marşrut 50 metrliyindən keçir. Hörmətli izləyicilərimiz, ucuz bir qiymətə. Gəl. Vav. Hörmətli izləyicilərim. Həyətə iki dənə rahatlıqla maşın girir. Hamısını göstərdi. Su sayğacı da burdadır. Su sayğacı burdadır. Hər şey qanuni. Maşallah, qapının stenkasını qaldırmışdır. Əkin üçün bax belə bir dənə gözəl. Orada deyən hörmətli izləyicilərimiz baxın. Baxın hörmətli izləyicilər. Əkin üçün yer ayrılıb burada. Əlavə olaraq işin qarı torpaq verilib. Burada iş keyfiyyətlə görülür. Bütün bax işıqlanmaları. Nə bilim, renk, fasad sistemi, hamısı qaydasındadır. Gəlin hörmətli izləyicilərim. Super bir qiymət. Həyətin trafı da var. Xalçanı yığın, maşını yığın, qəşəng tam metrləri hörmətli izləyicilərim. İnandırım sizi, şok bir qiymətə, bu qiymətə ev tapa bilməzsiniz. Çalışın, əldən qaçın. Vav. İdeal ev deyərdim. İdeal ev, baba 70-di ilə. Metak. Reklamı da getdi, metak. Baba, burada da külək kimi çindirəm. Əyvanın əyvası bilmək istəyirsə, evin hər bir tərəfinə dolaşmaq olur. Padvalın havalandırmasının dəmirinə qədər tuturlar. Dəmirinə qədər. Keyfiyyət öz sözünü deyir həmşə. Oydu, hörmətli izləyicilərimiz. Mən belə bir şey görməmişdim. Evin yan tərəfindən də işıqlanma sistemi qoyurlar. Oğlum, şəxsi tikili evlərdə siz belə şey olmur. Qardaş burada iş görür. Konkretni iş görür, hörmətli izləyicilərimiz. Keyfiyyətlə görür özü. Keyfiyyətlə. KTV internetinə qədər. Həyəti görürsünüz də necədir. Əlanın əlasıdır. Əkin becərin özü üçün. Ağacdan, güldən, çiçəkdən. Ürəyiniz nə istəyir? Bax, bir dənə belə variantdır. Bax, padvalda var, hörmətli izləyicilər. İndi qapısı bağlıdır deyə göstərə bilmirəm. Gəlin, keçək. Burada bir dənə şey qeyd edeyim. Qardaşdır, bax, burada kanalizasiyanın suyun yerini qoyub, kim istəsə çöldə bir ədə ular, əl yumalı şey qoya bilər. Valla, hər şey fikirləşilir. Bu evdə hər bir şey fikirləşilir. Qiymət ucuz və şok bir qiymətdir. Yəni, bu qiymətə sarayda ev tapa bilməzsiniz. Marşrut 50 metrliyindən keçir. Bax, kombinin xətləri çəkilib bura. Qazın xətli çəkilib bura. Sənəddəki torpağın kupsası var, rahatdır. Birbaşa gedirik, natarası alıqı satqımızı edirik, keçirdir yavruza. Deməli, bir daşı yerdən, bir teş daşın üstündədir, küsusu. İnşallah Allah alana da, satana da xeyir versin. Sağ olsun ev gəlsin, burada damaşniklərini qoyub bizim. Damaşniklərimizi giyini. Gəl, bıraq bir qardaş, sən də giyin. Vav, hörmətli izləyicilərim. Kalidor istifol. Kalidoru istifol. Yəni, qapılar, qəşəng qapılar seçilib. Sizin deyərdim ki, əlanın ərasıdır da. Gəlin, keçin. Mətbəx. Qəşəng. Qaz xəttinə qədər çəkilib. Burası mitla, hamısı qaydasında. İdeal led işıqlanmaları. Qoşar daşla dikilib. Qoşar daşı kəməri, fundamenti. İnanmayan insan yanından gəlib qazıb baxa da bilər. Yəni, burada tam keyfiyyətdə iş görülür. Qoşaq daşıdır. Pəncərədən bir yandan göstərir. Dəyəmiz baxsın. Qoşaq daşı. Gəlin, keçin. Burada sanuz etdi. Yəni, bax, burada sanuz elə var. Qəşin, hamama qısaqları da hədiyədir. Qəşin bir söz işlətdi. Qardaşlar, bir hədiyə girəm. Yəni, quraşdırmışam. Yəni, bir gün alqı satqını elə, sabah gəl köç yaşa. Çünki sayğacları sadə hamısı qoyulmuş vəziyyətdədir. Zavva. Gəlin, hörmətli izləyicilərim, nə bir şey xoşum gəldi. Zavva. Zavın abqı seçimi zövrlə seçilir. Zövrlə seçilir abqı seçimi, xoşuma gəlir. Qəşəyir. Tristendin yeri buradır. Tristendin yeri buradır. Divanımızı burada qoyursunuz, stulsumuzu burada qoyursunuz. Super. Bir dəşək xoşuma gələn. Bax, buranın dəzətli komzonudur, yəni hörmətli izləyicilərimiz baxsın. İki dənə açılanı var. Kondisionerə ehtiyac yoxdur. Kondisionerə ehtiyac yoxdur. Tamam, işləmə nəyəm çəkdir, hörmətli izləyicilərimiz baxsın. İdealı. Qiymət münasib bir qiymətdir. Bu qiymətə ev yoxdur, hörmətli izləyicilərim. Siz özünüz qiymət görün, bu cür gözəl evi əldən qaçırmaq olar. Bax, müçkalar özün baxalım, 35 manat. Maşallah, ev mütəxəssis olub yerim ki, vav, hörmətli izləyicilərim.
her yerlerden ulaşmak olur. Abone seçimi zövdüye boşa daşınan. Gel görmem ama boşa daşınan. Boşa daşınan. Ve sonra radyatör katlarla hamısı metaktan. Metaktan seçin. Evin yüngünlüğü 3.20'di. 3.20'ye bir tane yüngünlüğü var. Rumo firması razet kılığından tutmuş. Hamısı keyfiyet meşterlik. Bu evi rahatlığından alabilirsiniz. Vallahi minatla alabilmek üzereyiz lan. Super. Eşin var. Sıvılar her bir şey. Sonra gel keselim bir tane tutalım. Wow wow wow. Ayalanık ayalısı. Aboylar gaydasında. Özdeci hamısı öz arasına bakır. Böyle bak izleyiz lan. Hamısı öz arasına bakır. Yerdim sizse keyfiyyat, keyfiyyat, keyfiyyat. Keyfiyyat buna deyilir örmət izleyiciləri. Əlanın əlası. Qiymət də münasib deyil örmət izleyiciləri. Bu evi əldən qaçırmalı olmaz. İnşallah, real alıcılar. Beyin götürsün, gəlsin bir evi danışaq.